Mən hesab edirəm ki, və açıq şəkildə uzun zamandır ki, Azərbaycanda biz bunu daha çox sosial şəbəkədən də görürdük. Yəni bir qrup formalaşıb ki, Azərbaycanda şəriət dövləti yaratmaq istəyirlər. Yəni bunların bir xüsusi arzuları var. Azərbaycanda din dövlətdən ayrıdır, lakin ölkədə şəriət dövləti yaratmaq istəyirlər. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz verilişində jurnalist Səxavət Məmməd bildirib. Londonda Azərbaycan səfirliyinə hücumdan danışan jurnalist bəzi məqamlara toxunub. Ətraflı müsahibəni izləyək. Londonda baş verən hadisə birbaşa Azərbaycan dövlətinə həm də bir mesajdır, həm də bir şantaj xarakterli bir mesajdır ki, yəni Azərbaycan dövlətinə konkret olaraq yəni şantaj eləməyə çalışırlar. Yəni bu açıq şəkildə görsənir. Yəni bir siz hadisə baş verdi, biz daha çox bayraq məsələsinin üzərinə gedirik. Yəni önəmli məsələdir, gedilməlidir bu işin başqa tərəfi. Amma bir də burdan bir oxunulacaq bir mesajlar var. Yəni bu mesajı Azərbaycan tərəfinə kim verir? Yəni bir qrup varsa, mən hesab edirəm ki, bu tip qrupların arxasında, yəni təkcə ideoloji olmur, həm də bunların arxasında bir maliyyə qaynaqları olur. Yəni bunların donorları olur. Bu donorlar kimlərdir? Sifarişçi kimlərdir? Yəni bu təkcə hansısa belə deyək də bir nəfər qadının o divar yazma məsələsinə görə olması, məsələn mən inanmıram bu məsələyə. Bu bəhanədir. Yəni açığı onlar bunu etmək üçün əllərində bir bəhanə axtarırlar və bunu etdilər. Yəni biz bunların hamısını oxumalıyıq və Azərbaycan dövlətindən nə istəyirlər? Yəni mən hesab eləyirəm ki, və açıq şəkildə uzun zamandır ki, Azərbaycanda biz bunu daha çox sosial şəbəkədən də görürdük. Yəni bir qrup formalaşıb ki, Azərbaycanda şəriət dövləti yaratmaq istəyirlər. Yəni bunların bir xüsusi arzuları var. Ad dövlətlərin adlarını da deyirlər, nə bilim Kərim olsun, nə bilim nə olsun. Hər nə olur olsun. Yəni bunlar bu Azərbaycanda din dövlətdən ayrıdır. Yəni kim insan kim istəyirsə Allahla öz arasında münasibəti və yaxud da ki bağını özü qurmalıdır. Yəni bunun dövlətlə heç bir aidiyyəti yoxdur. Yəni Azərbaycan əslində qalsa bu məsələdə bunu qoruya bilib əslində qalsa. Yəni bu balansı qoruya bilib əslində qalsa. Yəni uzun zaman ki Azərbaycanda demək olar ki bu yöndə hadisələr baş vermirdi. Amma indi baş verənlər artıq Azərbaycanın həm də xüsusi xidmət orqanlarını, Azərbaycanın güc strukturlarını mən hesab edirəm ki hərəkətə gətirməlidir. Yəni bu insanlar mən hesab Azərbaycanı yəni müstəqil görmək istəmirlər. Təkcə şəriət dövləti məsələsi də deyil. Yəni bu insanlar Azərbaycan dövlətinin müstəqil olmasını belə istəmirlər. Mən bunu düşünürəm.